Hakerlər tərəfindən WhatsApp vasitəsilə casus proqramlarının yayılmasına 340 min cəhd edilib. Maraqlısı budur ki, tələyə düşənlərin 46% Azərbaycanın payına düşür. Digər ölkələr isə Yəmən, Səudiyyə Ərəbistanı, Misir və Türkiyədir. Hazırda casusluq kimi ən çox istifadə olunan WhatsApp Plus proqramıdır. Maraq göstərdiyi funksiya WhatsApp-da son görünmə tarixini fərqli illərdə göstərmək və ya WhatsApp-da digər istifadəçilərin statusu olan paylaşımları özlərinə köçürmək kimi funksiyalardır. Nəticə olaraq onların qarşılarına WhatsApp Plus adlı bir proqram təminatı çıxır. Telefonu yükləmək üçün isə Telegram kanallarında keçidlər paylaşılır. İstifadəçi keçidlə daxil olub proqram cihazını qurduqdan sonra isə artıq ciddi təhlükə ilə qarşı-qarşıya qalır və istifadəçilərin şəxsi məlumatlarını oğurlamaq məqsədi daşıyır. Mütəxəssislər belə təhlükələrdən qorunmaq üçün rəsmi mənbələrdən istifadəni və üçüncü tərəf proqram təminatı mağazalarından istifadə etməməyi tövsiyə edir. Çünki həmin mağazalar telefonlara zərərli proqram təklifləri göndərir. Bəzən o yazılımlar heç bizim gözümüzə də çarpmır, nəzər də yetirmirik, onların heç ikonları da olmur və ya başqa ikonlar altında onlar görünürlər. Proqramlar dediyimiz kimi müxtəlifdir. Bəziləri var ki, sizin şəxsi məlumatlarınızı toplayır, sizin yazışmalarınızı kopyalayır öz-özündə. İlk öncə deyim ki, 100% qoruma heç vaxtı yoxdur. İstər kiber təhlükəsizlikdə 100% qoruma baş verməsə də, siz mütləq ki, antivirus istifadə eləməlisiniz. Çünki o antivirüslər orijinal olmalıdır, lisensiyalı olmalıdır. Kaspersky şirkətinin təşkilatçıları hakerlərin Android cihazlarında WhatsApp istifadəçilərinin şəxsi məlumatlarını gizli şəkildə topladığını aşkarlayıb. Onlar insanların yazışmalarını, şəxsi məlumatlarını və telefondakı mobil nömrələrini oğurlaya bilirlər. Osman Pünhan, Əziz Əzizov.